Salam rayonla çapçıların kanalı izləyiciləri. Abşon rayonu Masazır qəsəbəsi Qurtuluş 93 küçəsi kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 6 mərtəbəlidir, mənzil isə 1-ci mərtəbəsində yerləşir. 1-ci mərtəbə olmasına baxmayaraq 2-ci mərtəbə səviyyəsindədir. Mənzilin ümumi sahəsi 51 kvadratmetr, 2 otaqlı. Biz hal-hazırda mənzilin girişində, koridorun yox, qapıdan girən kimi solda paltar işığı üçün yeri nəzərdə tutub. İndi biz başlayaq mənzilimizin mətbəxindən bu mənzilimizin mətbəxidir. Mənzilimizin sənədləri kommun qaydasındadır. Qubçası var. Mənzildə gördüyünüz bütün əşyalar, elektrik avadanlıqlar qalacaq. Mənzilimizin balkonu, balkonda plastiklə bağlanıb, işqaf yığılıb. Dəyidimiz ki, mənzil birinci mərtəbə olmasa baxmayaraq ikinci mərtəbə səviyyəsindədir. İndi isə keçirik qonaq otağına. Bu qonaq otağıdır. Qonaq otağında gördüyünüz bütün əşyalar, kondisioner hamısı qalacaq bu evə gətdiyimiz. Mənzilimizin su, işıq, mərkəzləşmiş istili sistemiz sənədləri tam qaydasındadır. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. İndi isə keçirik yataq otağına. Bu yataq otağıdır. Yataq otağında da əşyalar qalacaq. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağıdır. Mənzil şəhərin mərkəzində yerləşir. Mənzillə bağçanın, məktəbin aralıq məsafəsi 150 metr olar kanalımıza abunə olmaq üçün növbəti mənzərlərimizi görə biləsiz. Sağ olun.